Günümüzde tez-tez verilen suallardan biri aile dahilinde konfliktler, münasibetlerde yaranan problemler ve bunun hansı sebepten baş vermesiyle bağlı verilen suallardır. Nezere almak lazımdır ki, tutak ki ailede ər-arvaddır. Biz çox vaxt istər kişi qadına münasibətdə, istər qadın kişiyə münasibətdə 3 parametri bir insanda görmək istəyir. Tutaq ki, xanım həyat yoldaşını həm ideal ər kimi, həm ideal həyat yoldaşı kimi və həm də ideal sevgili kimi görmək istəyir. Yəni, uşaqlarına çox yaxşı ata olsun, ailəyə çox yaxşı ər olsun və biz eyni zamanda çox yaxşı sevgili olaq. Qeyd etmək istəyərdim ki, bütün bu 3 parametrin bir insanda cəmləşməsi biraz çətindir. Və biz görürük ki, tutaq ki, ailədir və tərəflərlə də söhbət prosesində qarşı tərəf deyir ki, misal üçün, həyat yoldaşım çox yaxşı atadır, uşaqlara qarşı çox diqqətçildir, bütün günü onlarla çalışır, vaxt keçirsin, ancaq mənə qarşı soyuqdur. Və yaxud tutaq ki, mənə qarşı da yaxşıdır evdə, uşaqlara qarşı da yaxşıdır, ancaq heç zaman bizi gəzməyə aparmağa cəhd eləmir, çalışmır. Yəni, kənarda, ailədən kənarda sıxılır. Və yaxud ər də xanımı haqqında bəzən görürük ki, eyni fikirdə olur. Əsas diqqət etmək lazımdır ki, tərəflərdə hansı cəhət daha üstündür. Əgər çox yaxşı atadırsa və ər, belə deyək də, pozisiyasında müəyyən qədər çətinlik yaşayırsınızsa, onu formalaşdırmağa çalışın. Və onu formalaşdırmaq üçün də insana zaman-zaman öhdəlik vermək lazımdır. Elə bir öhdəlik ki, o onu sevərək yerinə yetirə bilsin, sevərək onu həyata keçirə bilsin. Və bunlar şübhəsiz ailə münasibətlərində birdən-birə formalaşmır, zaman-zaman bunlar formalaşır. Və tərəflərin hər ikisi qeyd etdiyim 3 parametrin ən azından, belə deyək, inkişafı naminə birlikdə cəhd göstərməlidirlər. Əgər bu 3 qeyd etdiyim xüsusiyyət inkişaf edərsə, çox yaxşı olar. Ancaq o 3 xüsusiyyətdən hər hansı birinin ümumiyyətlə olmaması ailə daxilində zaman keçdikcə problemin yaranmasına, tərəflər arasında xəyal qırıqlığının yaşanmasına təsir göstərir və bu da son nəticədə, belə deyək də, tərəflər arasında münasibətlərin pozulmasına gətirib çıxara bilər. Şübhəsiz ideal insan yoxdur, kamil insan yoxdur. İnsan zaman-zaman formalaşır, insan zaman-zaman özündə, belə deyək, çatışmayan, ancaq olması gərəkən xüsusiyyətləri inkişaf etdirə bilər. Eləcə də qeyd etdiyim məqamda da əgər ailələr özlərində bu xüsusiyyətləri inkişaf etdirə bilsələr, düşünürəm ki, davamlı, huzurlu bir ailənin təməli qurulacaq və o ailədə böyüyən uşaqlar da huzur içində böyüyəcəklər.